Artıq 2 il olar ki, Babalar Xor Kollektivi yaradılmışdır və yaradılmaqda məqsəd odur ki, bizim köhnə qədimi mahnılarımız, bəstəkar mahnılarımız, istər folklor olsun, talış mahnıları, yəni biz əsasən bu mahnılar üzərində işləyirik. Ümumiyyətlə, gənclərimizə bu mahnıların aşılanmasında babalar qrupunun çox böyük rolu var. O üzvlərin içərisində ən kiçiyi mənəm, 50 yaşım var. Məndən yuxarı yaşda 60, 55, 62, 63 bu yaşda olan babalarımızdır. Bir çox festivallarda iştirak eləmişik indiyə kimi, bir çox konsertlərdə iştirak eləyirik və əsasən həftədə 2 dəfə babalar məşqə gəlirlər mədəniyyət mərkəzində. Çalışırıq ki, öz qədimi mahnılarımızla bütün kütlənin ürəyini fəth edək, istər cavanların, istər uşaqların, istər də yaşlı nəslin. Qarşıdakı tədbirlərə biz ciddi hazırlaşırıq. Bizim repertuarımız gündən günə zənginləşir. Azərbaycan bəstəkarlarının papuri əsərlərini, mahnılarını, o cümlədən xalq mahnılarımızı, el nəğmələrimizi biz öyrənib və xalqın mənəvi dəyərlərini yaşatmaq, xalqın sərvətini bir daha xalqa qaytarmaq məqsədlə biz yaşayırıq və bundan zövq alırıq.